Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyinde Dövlət Sosial Müdafiə Fondu aprel ayı üzrə pensiya, müavinət, təqaüd, kompensasiya ve ünvanlı dövlət sosial yardımının ödənişini təmin edib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, aprelin 8-də Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu 15-də bölgələr üzrə eləcə də güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları. Aprelin 22-sində müavinət, təqaüd və kompensasiyalar, aprelin 23-də isə ünvanlı dövlət sosial yardımı üzrə ödənişlər vətəndaşların hesablarına köçürülüb.